Bakıxanov qəsəbəsi Bakıxanov rezidensinin inşa etdiyi yaşayış kompleksindən 3 otaqdan 4 otağa düzəlmə bir mənzil satışa çıxdı. Hər vaxtın xeyir olsun dəyərli izləyicilərimiz. Kompleksin geniş həyəti, yeraltı parkovkası mövcuddur. Bura mənzilin girişi, hol hissəsi, sağda qonaq otağı yerləşir. Mənzil 3 otaqdan 4 otağa düzəlmə bir mənzildir. Mənzilin ümumi sahəsi 99 kvadrat metrdir. Qonaq otağının qarşısında birinci bir yataq otağı yerləşir. Mənzil 16 mərtəbə binanın 3-cü mərtəbəsində yerləşir. Sənədlər tam qaydasındadır. Əşyalı şəkildə satılır. Burada isə ikinci bir yataq otağı. Yaxınlığında 72 saylı və 74 nömrəli məktəb fəaliyyət göstərir. Burada isə geniş bir mətbəx. Mətbəxdən eyvana çıxış var. Burada isə solda əlavə olaraq kiçik bir yataq otağı. Mənzilin satış qiyməti əşyalar daxil 300 min manatdır. Əlavə məlumat üçün 070 644 99 31 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.